sərhədi də pozmalı olsa, qaçmalı da olsa qaçıb gedəcəm. Güllə ilə vurub orada öldürərsən. Buyun xoşluqla məni vətəndaşlıqdan çıxar. Bizi ailəvi. Bir müddət əvvəl həbs edilmiş Cəlabad rayon sakini bloger Samettin Məmmədovun müharibə iştirakçıları olan oğlu Nahid Məmmədov və bacısı oğlu Elsevər Məmmədov növbəti dəfə ölkə başçısına müraciət ediblər. Onlar Samettin Məmmədovun məhz Kərəm və Malik Həsənovların sifarişi ilə həbs edildiyini iddia edir. Məmmədovlar ailəsi bu iki vəzifəli şəxsin daimi təhdid və təzyiq altında olduqlarını bildiriblər. Ətraflı müsahibəni izləyək. Salamlayıram hər birinizi. Məmmədov Nahid Samettin oğlu, aprel döyüşləri iştirakçısı, vətən müharibəsi iştirakçısı. Bu forma ilə gəlib Bakıda dəfələrcə aksiya keçirtdi, dedi ölkə başçısına səsimiz çatsın. Prezident aparatının qarşısına gəldi, bizi qoymadılar ölkə başçısı ilə görüşək. Dəfələrcə məktublar yazmışıq, cavabsız qalıb, heç birinə bir cavab yoxdur. Bu Kərəm Həsənovla Malik Həsənov nəinki atamı şərləyib tutdurmaq bizim ailəyə yox, nəslə qənim kəsilib. Haqqın tələb eləyənləri tutur və ailəsi ilə, nəsli ilə şantaj edir. Bu iki qardaşlar bu rayonun qənimi kəsilib. Biz də bunu ölkə başçısına çatdırmaq istəyirdik, səsimizi eşitsin, bir döyüşçü kimi bilsin. Bugünə kimi xahiş də eləmişəm, dəfələrcə çıxışlar eləmişəm, amma bugünə kimi. Çünki apellyasiyada verdiyi ədalətin bərabəri oranda ələ keçirdib, qırmızı xaçıda ələ keçirdib, anqutmanda ələ keçirdib, hər yeri ələ keçirdib. Bu günü isə biz ölkə vətəndaşlığından çıxmaq istəyirik. Bax, bunu Amerika səfirliyinə də bildirdim ki, biz burada yaşaya bilmərik, bizim hər anımız təhlükədir. Bu qədər qorxun var etsə daha yoxdur. Kərəm Həsənov, Malik Həsənov, az bizə xəbər göndər. Sənin dili boğazından çıxardaram, az çıxış elə, səni də atın yanına yoruyaram. Sənin nə bir qram qorxumuz yoxdur. Məni ya tutub, ya atam kimi şərrətib, ya öldürə bilərsən. Amma bugün bəsdir da. Bax, bu hədə qorxu üçündür. Axırıncı çıxışımdır da çıxış da eləməyəcəm. Məktub da yollamayacam, sizi sizə şikayət eləməyəcəm. Qoymuşsunuz da ölkə başçısına bir sözümüzü deyək. Bildirmək istəyirəm ki, məni Azərbaycan vətəndaşlığından çıxart. Mənim rusumum olsa günü bugün özüm çıxardım. Yoxdur. Xahiş edirəm Azərbaycan mərd, igid qardaşlarından. Necə müharibədə də bizi tək qoymadınız, bizə dəstək oldunuz. İndi hərə bir yolla, biri sumka yollayırdı, bir gücü çatan. Bu gün də bizə dəstək olun. Qoymayın, bizim ki, hər tərəfdən basqın edirlər, şərləyirlər, nənəmi çırpırlar, qadına da əl atırlar. Mən ölkə vətəndaşlığından çıxmaq istəyirəm. Bax, deyirəm, sərhədi də pozmalı olsa, qaçmalı da olsa qaçıb gedəcəm. Güllə ilə vurub orada öldürərsən. Buyurun, xoşluqla məni vətəndaşlıqdan çıxar. Bizi ailəvi, ailənin adına danışıram, da birim oğlunun adına. Çıxmaq istəyirik, qardaş, yaşamaq istəmirik şəhər. Mən Məmmədov Elsevər, müharibə döyüşçüyəm. Həm aprel döyüşlərinin iştirakçısıyam, həm vətən müharibəsinin iştirakçısıyam. Mən cənab prezidentin xahiş dəfələrini eləmişəm. Daim oğlu da eləyibdir ki, yəni Samettin Məmmədov mənim daimin qanunsuz həbsi ilə bağlı ki, Samettin Məmmədova azadlıq verilsin. Biz dəfələrlə aksiyalar keçirmişik, Amerika səfirliyinin qarşısında olmuşuq, prezident administrasiyası və müxtəlif yerlərdə olmuşuq. Lakin bizim səsimizə heç kim səs verməmişdir. Bizi yəni ki, necə deyim, Allah daraq ki, bir həftə möhlət vaxt verin, buraxılacaq ya belə-belə vəədlərlə bizi aldatmışlar. Çünki mənim daimin qanunsuz həbsi Kərəm Həsənov, bu onun qardaşı Malik Həsənovun birbaşa tapşırığı ilə olmuşdur. Onun üçün bizim sözümüzü heç kim eşitmir. Biz daha axırıncı çəkilişimizdir, axırıncı xəbərlərimizdir ki, bu. Yəni, bu təhdid deyir, sadəcə deyirik ki, necə deyim sizə, mənim səsimizi eşitmədilər, bizi vətəndaş kimi görmədilər. Biz də istəyirik ki, ölkə vətəndaşlığından çıxacaq. Başqa var, yəni ki, burada yaşamaq qeyri-mümkündür. Çünki bir ölkə ki, iki dənə saxtakarın, iki dənə cinayətkarın əlində gücünüz qalıbsa, biz bu ölkədə yaşamaq istəmirik. Biz döyüşsək də, yəni ki, vətənimizdə döyüşmüşük, bir şey demirəm. Sadəcə bizim hal-hazırda ölkədə yaşamağımız mümkün deyil, yəni ailə şəkilində. Çünki bizə dəfələrlə xəbərdarlıq göndəriblər. Kərəm Həsənov, Malik Həsənov qardaşları tərəfindən söz göndərirlər ki, sakit oturun, yerinizdə oturun, dilinizi çıxardaram, nə bilim, nağa edirəm, hədə qorxular gəlirlər bizə. Yəni bizə hədə qorxu gəlməyə lazım deyil, çünki biz ölümümüzə körlülük edən insanlarıq. Biz ölümdən qorxmuruq.
sadəcə Saməddin Məmmədovun azadlığını tələb edirik. Başqa bir şey demirik. Çünki bu insan qanunsuz həbs olunubdur. Bunun bu çəkdiyi videolarda Cənab Prezidentin dediyi kimi də, yəni ki, korrupsiya, rüşvətxorluq və digər haqsızlıqların Cənab Prezident demişdi ki, millət tərəfindən mənə kömək olunsun. Bu da ki, həmin halları çəkib işıqlandırır. Başqa bir şey eləməmişdi. Yəni, bunun videoların girib, yəni, istəyən izləyə də bilər ki, orada cinayətdə bir şey yoxdur. Amma Kərəm Həsənov, Malik Həsənov qardaşlarının birbaşa tapşırıq ilə deyilib ki, çünki bu iki qardaş Cəlilabadı zavod mu deyim, market mi deyim, özəl müəssisə mi deyim, elə bir istifadə edirlər. Çünki bunların əleyhinədir. Bütün yüksək Cəlilabadda vəzifələrdə işləyən hamısı öz qohumları, öz yaxınlarıdır. Bizim də ki, Saməddin Məmmədov bunları işıqlandırdığı üçün istəyirlər ki, onun qarşısını alınması üçün Saməddin Məmmədovu həbs eləyiblər. Yəni, əvvəzdən qurulmuş bir plan dediyim. Biz də ki, ona görə, əgər böyük boyda Azərbaycan Respublikası iki nəfərin əlində ilişibsə, iki cinayətkarın əlində giriz qalıbsa, bizim sözümüzü eşitmirlərsə, biz istəyirik ki, bu ölkə vətəndaşlıqdan çıxaq. Yəni, bizim hal-hazırda dövlət müsumunu deyib vətəndaşlıqdan çıxma və yaxud da digər ölkəyə gedmək üçün imkanımız olmadığı üçün qalmışıq. Yəni, biz xaricdə yaşayan Azərbaycanlılardan, yəni Azərbaycanda yaşayan mərd insanlardan, yaxşı qardaşlardan, nə bilim, kimin gücü satırsa, imkanı satırsa, belə mənim Azərbaycan dilində başa düşən xarici vətəndaşlar da olsa, yəni bizə kömək eləsinlər ki, biz Azərbaycan vətəndaşlıqdan çıxıq. Çünki bu ölkədə yaşamaq qeyri-mümkündür. Bəli, nəzərinizə çatdırım ki, bizim profillərə də hücum var, siliblər neçə gündür. Bax, təzə profilə də hücum eləyirlər. Bu profildə qoymurlar ki, biz işıqlandıraq. Xahiş eləyirik, tələb eləyirik, bizi bu ölkədən çıxarırıq, yaşamaq istəmirik. Çünki çıxmasa əgər, bizə o qədər təhdidlər gəldi. Mənim dediyim kimi, biz ölümümüzə gedən insanlarıq. Yəni, biz ölümdən qorxmuruq, qanımıza qəstəyəməli olsa, nə bilim, ölçüdən qaçmalı olsa, sərhədli pozmalı olsa, nə bilim, yaxın İranda, İrana keçərik, Rusiyaya keçərik, harasa keçərik, başqa ölkədə yaşayarıq. Yəni, biz bu ölkədə yaşamaq istəmirik. Çünki bizim yaşamağımız artıq burada mümkün deyil.